Bugün xəstəliklər artır və cavanlaşır. Səbəblərini araşdırırıq. Hazırda bütün dünyada yaygın halda olan problem. Xüsusilə son zamanlarda artmış informasiya yükü, bunların və buna bənzər hadisələrin diqqət dağınıqlığına səbəb olması nəticəsində yaddaş problemləri gənclər arasında çox sıx bir şəkildə görünməkdədir. Niyə bir zamanlar qocalarda rastlanan yaddaş pozğunluğuna, indi gənclərdə, hətta uşaqlarda belə rast gələ bilirik? Bu kimi suallara Masallı Bioloji Təbabət Klinikasının peşəkar mütəxəssisi aydınlıq gətirəcək.